Karantin qaydalarını pozub inzibati xəta törətmisinizsə, polis əməkdaşı sizin foto və ya videonuzu ictimailəşdirə bilər. Əgər bunu edibsə, onda hansı hüququnuz pozulub? İzah edirik. Koronavirus pandemiyasının yayılmasının qarşısını almaq üçün bir neçə aydır ki, Azərbaycanda da karantin rejimi tətbiq olunur. Hüquq mühafizə orqanları isə karantin qaydalarını pozduğuna görə hər gün yüzlərlə insanı cərmələyir və ya inzibati qaydada həbs edir. Onların bir qismini isə foto və videoları ki, vasitəsilə ictimailəşdirilir. Bunların arasında hətta vətəndaşların üzr istədiyi videolar da var. Hüquqşünas Xalid Ağaliyev deyir ki, bu, Cinayət Məcəlləsinin 156-cı maddəsinə əsasən vətəndaşın şəxsi həyatın toxunulmazlığı hüququnun pozulması hesab olunur. Nədir şəxsi həyatın toxunulmazlığının pozma? Şəxsi və ailə həyatının sirri olan məlumatların, belə məlumatları əks etdirən sənədlərin, video, foto, çəkilişi materiallarının toplanılması, yayılması. Hansı ki biz toxunduq qanunvericiliyə, bundan çıxış edərək deyə bilərik ki, saxlanılmış şəxslərin fərqi yoxdur, bu inzibati qaydada saxlanılıb, yaxud cinayət prosesinin tərkibi hissəsi olaraq saxlanılıb, onların şəkillərinin bu şəkildə çəkilməsi, video görüntülərinin bu şəkildə çəkilib yayılması aşağı şəkildə şəxsi həyata müdaxilə təşkil edir. Qanunvericiliyə görə Daxili İşlər Nazirliyi saxlanılan şəxsin foto və videosunu yalnız müəyyən hallarda yaya bilər. Bu nə zaman ola bilər? Biz müəyyən özümüzdən durumlar fikirləşə bilərik. Məsələn, hər hansı bir şəxs saxlanılıb, bu hər hansı bir ağır cinayətə yol verib, bunun şəkli o halda paylaşıla bilər ki, bunun başqa bir belə əməl törədib törətməməyini öyrənmək üçün vətəndaşlardan əlavə informasiya toplanması məqsədi ilə edilə bilər. Məsələn, mən fikirləşirəm, belə edə bilər. Amma dediyim bu situasiya ilə bağlı deməli, şəxsi həyata müdaxilə olunduğunu fikirləşirəm. Çünki sadaladığım qanunvericilik aktları bunu deməyə məcbur edir bizi. Məsələnin digər tərəfi isə Daxili İşlər Nazirliyinin yaydığı foto və videoların müxtəlif media orqanlarında da dərc edilməsidir. Bəs bu halda jurnalistlər necə davranmalıdır? Medianın etik pozuntuya yol verə bilməsindən söhbət gedə bilər. Çünki kütləvi informasiya vasitələri haqqında qanun kimi rəsmi qurumların yaydığı məlumatları istinadla yaydıqda hər hansı başqa hüquqi məsuliyyətdən azad edir. Media bu məlumatları xəbərləyərkən insanların şəxsiyyətini fiksasiya edən formada bunu etməməlidir. Onların üz görüntülərinin gizlədilməsi ilə etməsi daha etik olar. Daha doğrusu etik olardı. Foto və videolar yayılmış vətəndaşlar buna görə məhkəməyə müraciət edə və aidiyyəti şəxslərin cinayət məsələsinə cəlb olunmasını tələb edə bilərlər. Hüquqşünas deyir ki, bu Azərbaycan reallığında çətindir, amma mümkündür. Avropa Konvensiyası da bu hüquqları qoruyur və Avropa Məhkəməsinə qədər gedib ölkədə bu məsələ ilə bağlı pis təcrübənin yaxşılaşdırılması üçün, mütərəqqiləşdirilməsi üçün bir töhfə də vermək olar. Biz bilmirik ki, foto və videosu yayılan şəxslərin hamısının bununla bağlı razılığı olub ya yox. Həmin şəxslər sadəcə bundan xəbərsiz ola bilərlər. Odur ki, belə halla qarşılaşsanız, polisə etiraz edə bilərsiniz.